vətən uğrunda gedib, şəhid olub. Bütün ölülərə Allah rəhmət eləsin, get qardaşların yanına. Allah rəhmət eləsin. Vətən uğrunda gedib. Vətən sağ olsun. 7 mart 2020-ci il tarixində Qazax Əlahiddə Sərhəd Diviziyasının Qazax rayonu ərazisindəki sərhəd döyüş məntəqəsində xidməti vəzifəsini icra zamanı düşmənin odlu silahından açdığı atəş nəticəsində şəhid olan əskər Qarayev Elton Elmanoğlunun vəfatından 40 gün ötür. Vətən yolunda gözünü belə qırpmadan canından keçən vətən torpaqlarını hər şeydən üstün bilən düşmənin qarşısında fədakarçasına dayanan şəhidimizin ailəsinin vəziyyəti isə olduqca ağırdır. Bəzi çətin durumda olan ailələrimizə ediləcək yardımların sözdə olduğu kimi şəhid ailələrinə də ediləcək yardımlar da, verilən vədlər də əməldə yox, ancaq sözlər də öz əksini tapır. Bərdə rayon icra hakimiyyətinin nümayəndələri və rayonun millət vəkili də bu sahədə dırnaqarası peşəkarlıqlarını nümayiş etdirirlər. Belə ki, 19 yaşlı şəhidimizin ailəsinə İcra hakimiyyətinin nümayəndələri və millət vəkilinin adamları tərəfindən verilən vədlər və edilməli olan yardımlar hələ də bugün sabah deyilərək yubadılır. Bərdə rayonu millət vəkilinin verdiyi vədlərdən isə heç bir xəbər yoxdur. Xatırladaq ki, 2019-cu il aprel ayında hərbi xidmətə yola salınan şəhidimiz Elton Qarayev 2001-ci il martın 14-də Bərdə rayonun Qazqurdalı kəndində dünyaya gəlib. 2020-ci il martın 7-sində də doğulduğu yerdə Bərdə rayonu Şəhidlər xiyabanında dəfn edilib. Başın sağ olsun vətən. Açın! Sıvı! Sıvı! Sıvı!